Yük daşıma qaydalarını pozan və avtomobili normadan artıq yükləyən sürücülərə qarşı yoxlamalar aparılır. Bu məqsədlə magistrallarda təşkil edilmiş tərəzi nəzarət məntəqələrində Avtomobil Yolları Dövlət Agentliyi və Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşları birgə tədbir görür. Yoxlama tədbirləri agentliyin 3 tərəzi nəzarət məntəqəsində aparılır. Bu, Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil Yolunun 130-cu, Bakı-Ələt-Qazax-Gürcistan ilə Dövlət Sərhədi Avtomobil Yolunun 49-cu və Hacıqabul-Bəhrəmtəpə-Horadiz-Zəngəzur dəhlizi Avtomobil Yolunun 92-ci kilometrliyindədir. Tədbirlər zamanı iri qabaritli və ağır çəkili nəqliyyat vasitələri yükdaşıma qaydalarını, həmçinin icazə verilən çəki və kütlə parametrlərinə dair tələbləri pozan sürücülərin aşkarlanması, icazə verilən həddən artıq yükü olan nəqliyyat vasitələrinin Agentliyin səlahiyyətləri daxilində yol hərəkətindən kənarlaşdırılması, artıq yükün boşaldılması və sürücülərə inzibati məsuliyyət daşıdıqları barədə xəbərdarlıqların edilməsi həyata keçirilir. Əgər sadaladıqlarım hallar təkrarlanarsa, artıq həmin sürücülər barəsində Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşları tərəfindən inzibati xəta haqqında protokol tərtib edilir. Son 10 gündə yükdaşıma qaydalarının pozulmasına görə 163 protokol tərtib olunub. Agentlik bildirir ki, avtomobili həddən artıq yükləyərək yol infrastrukturuna ziyan vuran və digər hərəkət iştirakçıları üçün təhlükəli vəziyyət yaradan sürücülərə qarşı belə tədbirlər davam etdiriləcək.